Hacıqabulda rabitə dirəklərindən kommunikasiya kabelləri oğurlayan şəxsin qohumunun evindən də oğurluq etdiyi məlum olub. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şirvan Regional Qrupundan verilən məlumata görə, Hacıqabul rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində rayon ərazisində müxtəlif küçələrdə olan rabitə dirəklərindən ümumilikdə 310 metr TPP tipli kabel oğurlayaraq dövlət müəssisəsinə 1045 manat maddi ziyan vuran rayon sakini Elşad İbrahimov saxlanılıb. İlkin dindirilmə zamanı Elşad İbrahimov törətdiyi oğurluq faktını etiraf edib. Onun ətrafında aparılan istintaq hərəkətləri zamanı sonuncunun rayon ərazisində yerləşən və qohumuna məxsus olan evdən məişət əşyaları və avadanlıqları oğurladığı və zərər çəkmişə 2000 manat yaxın maddi ziyan vurduğu da müəyyən edilib. Elşad İbrahimov tərəfindən oğurlanmış kabellər eləcə də əşya və avadanlıqlar polis əməkdaşları tərəfindən onun yaşadığı evdən maddi sübut kimi götürülüb. Faktla bağlı Hacıqabul rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb. Saxlanılan şəxs barəsində rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbirləri seçilib. Araşdırmalar davam etdirilir.